Tanınmış reper Elşad Kosi son paylaşımı ilə hər kəsi çaşbaş salıb. Ölkə TV Yeni Sabah Aza istinadən xəbər verir ki, sosial şəbəkə hesabında qəbir daşını paylaşan 41 yaşlı reper təəccüb doğurub. Belə ki, o, öz şəkli və adı olan məzar daşının fotosunu izləyiciləri ilə bölüşüb. Başnazirin sabiq müavini Abid Şərifov xəstəxanaya yerləşdirilib. Ölkə TV xəbər verir ki, Abid Şərifov böyrəklərində yaranan problemlə bağlı xəstəxanaya yerləşdirilsə də, orada çoxsaylı problemlərinin olduğu ortaya çıxıb. Bu barədə danışan Abid Şərifov daha sonra virusa görə xəstəxanadan imtina etdiyini, evdə müalicələrinin davam etdiyini bildirib. Hazırda vəziyyətim pisdir. Xəstəxanaya getdim. Virusa görə imtina etdim, evdə müalicə alıram. Yanaşı problemlərim çoxdur. Saymaqla qurtarmadı.